Türkiyə NATO-nun açıq qapı siyasətini hər zaman dəstəkləyir. Bunu Türkiyənin Milli Müdafiə Naziri Ordu Generalı Hulusi Akar video konfrans vasitəsilə keçirdiyi müşavirədə deyib. Onun sözlərinə görə Türkiyə İsveç və Finlandiyanın düşməni deyil. Nazir hər iki ölkənin öhdəliklərini yerinə yetirməli olduğunu bildirib. Əgər tələblərimizi rədd edirlər. her türlü alçaklığı, her türlü rezilliği, her türlü iğrenç girişimi Cumhurbaşkanımıza, Türkiye'ye, bayrağımıza, kutsal değerlerimize, Kur'an-ı Kerim'e yaptıklarını görmezden gelmek, bunlara sessiz kalmak, bunlara tedbirsiz kalmak gerçekten kabul edilebilir bir şey değil. Bu şekilde gittiği takdirde arkadaşlar, bizim tutumumuz, tavrımız çok açık ve net belli. Biz bir an önce İsveç'in ve Finlandiya devletin gücünü kuvvetini göstermek suretiyle taahhütlerini yerine getirmeleri ve oradaki bunun dışında kalan benim gösteridir, şudur, budur vesaire ne varsa o irəlt və alçaq girişimləri də bu şəkildə sonlandırmalarını bəkləyirik. Avropada İslamofob meyllər son dövrlər daha da artdı. Səbəblərdən biri İslamın qərb dəyərlərinə qarşı təhlükə hesab edilməsidir. Ekspertlər deyirlər ki, problemin həll yolu kimi müsəlmanlara qarşı ayr seçkiliyin, fiziki zorakılığın, təbliğin Avropanın dərin böhrana qərq olması ilə nəticələnə bilər. Yanvarın 21-i Türkiyənin İsveçdəki səfirliyi yaxınlığında Quran-ı Kəriminin nüsxəsinin yandırılması iki ölkə arasında gərginliyə səbəb olub. Hadisəni törədən ikili vətəndaşlığı olan fərdi saxtçı Erasmus Paluden ilk dəfə deyil belə bir təxribatı həyata keçirir. Onun tərcüməyə halına nəzər salsaq görərdi ki, bu adam qatı anti-islam mövqeyi ilə taninan qalmaqallı siyasətçilərdən biridir. O bundan əvvəllə İsveçin başqa bir şəhərində eyni əməli törədib. 2019-cu ildə Kopenhagendə mitinq zamanı müsəlmanların müqəddəs kitab Onu yandırması da toqquşmalara səbəb olub. Maraqlısı isə budur ki, ifrad sağçı siyasətçi kitabı yandırdığı zaman İsveç polisi onu qoruma altına alır. Polisin hadisəyə müşahidəçi mövqeyində qalması isə terror qruplarını daha da radikallaşdırır. Bu adam hazırki həssas bir məqamda müsəlmanların müqəddəslərinə toxunaraq Avropanın içində sabitliyi pozmaqla yanaşı, terrorizmi, despotizmi də dəstəkləyir. Demokratiyadan danışan Avropa belə qəbul edilməz addımları ifadə söz azadlığı ilə pərdələyir. Dini qarşıdurma kimi təhlükəli hallara gətirib çıxara biləcək təxribatlardan daha acınacaqlısı isə odur ki, belə hallar təşviq edilir. Bəzən bu aktları törədənlər mühafizə olunur və cəzasız qalır. Bu cür dini hisslərin təqdir olunmasının isə bir məqsədi var. Müslümanları provokasiyaya çəkmək, gərginlik və toqquşmalara nail olmaq bu gün üsman sağlam onlara qarşı islama qarşı düşmə münasibət göstərməsi dininə, dilinə, irqindən asılı olmaraq beynəlxalq hüquqda göstərilən ailə səkinadan götürülməsi prinsipini pozaraq müsəlmanlara qarşı onların müqəddəs ə, kitabları Qurana qarşı və onun onların dininə qarşı belə təhqiramiz yanaşma sərgiləməklə əslində sivil asərlər arası toqquşmanın sürətlənməsinə gətirib çıxaracaq amilləri formalaşdırır. İslama qarşı cəfə alan e, belə ekstremist qruplar, şəxslər və yuxarıdakı müəyyən bir güc mərkəzləri əlbəttə yaxşı başa düşməlidir ki, dünyada artıq mövcud olan 2 milyarda yaxın müsəlmanın zaman-zaman e, e, belə etiraz fikirləri e, hiss edilməkdədir. Bu gün də var bu proses. İsveç dünyada din, vicdan, insan hüquqlarını müdafiə edən nümunəvi ölkələrdən sayılır. Müslümanların müqəddəs kitabının təkkir olunması isə ifadə azadlığı ilə əsaslandırıla bilməz. Avropa anlamalıdır ki, hər kəsin ifadə, söz azadlığının sərhədi başqasının ifadə, söz azadlığı başlayana qədərdir. Elə bu səbəbdən İsveç hökuməti hadisəyə görə məsuliyyət daşıyır. NATO üzvü ölkələrin, eee, İsveç və Finlandiyanın NATO-ya müraciət başvuruları sürecində gözlerini hem bu iki ülkeye hem Türkiye'ye diktikleri ve e, Türkiye'nin vereceği kararın beklendiği bir dönemde böyle bir eylem yapılması Türkiye ile NATO'yu karşı getirme eylemi olarak da algılanmalıdır. Ramos'un İsveç tarafından e, bazı radikal e, siyasetçi ya da radikal sağcılar tarafından finanse edilerek İsveç'e getirildiği ve bu eylemi yapmasına yapması için müsaade istemesine maddi destek sağlıklarını görmekteyiz. Dolayısıyla burada farklı bir amaç olduğu muhakkaktır.